Oktay buraya gel. Bu kişi gelmedi. Bizim yerlerin adamına okşamır. Bu adamı tanıyırsınız. Yok. Siz de görmemişsiniz. Görmemiş. Ben siz? Hayır. Evet, biz de görmemişiz. Yakşı, gidebilirler. Geçin, geçin. Geçin. Baktır, orada başka bir şey yoktu. Hayır. Bu ev sökülmeliydi. Cemaatin de bir iki ay olar ki teze menzile geçirdiler. Vagon bileti, desmal. Hiç sanatları da yoktu. Tut. Öyle. Siz ne diyebilirsiniz doktor? Dəqiq hələ sizə bir söz deyə bilmərəm. Bıçaq çox dərinə işləyib. Çox güman ki, elə o saatdır. Üstündə nə tapmışsınız? Axtarmışım. Elə bir şey çıxmadı. Bəlkə bir buna baxasınız. Yazısı da var. A-P. Bu hələ heç nə demiş. Kitap bazası. Bəli. Hə, bazadan çıxan kimi sağa dönərsiniz. Düz gedib bazanın üstünə çıxacaqsınız. Sağ olun. Salam. Salam. Məndən işiniz var? Gündüz Kərim bəyli? Bəs, niyə xəbər verməmsiz? Qarşılayardıq. Əziyyət vermək istəmədim. Mən adam tanıyanam, amma vicdan haqqı ömrümdə deyə bilməzdim ki, siz nazirliyin baş inspektoru Gündüz Kərim bəylisiz. İstidir.
belə havanın körü ki, peçi yaxşıca qalıyasan, oturasan qabağında. Əlbəttə boş vaxtlarda. Mənimki peçdir, yaxşı kitabdır, bir də ovdur. Eşitmişəm, siz də kitab həvəskarısınız. Amma mən, lap betərindənəm. Dayanın bir, kitabxanamı sizə göstərəcəm. Lap yaxşı olar, onsuz da bugündən bir yerdə işləməli olacaq. Rayonumuz sakit yerdir. Zəhmətkeş rayondur. Belə cinayət hadisələri çoxdan idi, olmurdu. Bir neçə il bundan qabaq, kişi qısqancılıqdan xəncərlə öz arvadını doğramışdı. İndi işə bax. Özü də prokurorluğun üç addımlığında. Rayonun mərkəzində. Deyin görək, bu iş necə olub? Bir ay bundan qabaq, şənbə günü, gecə təxminlə saat 12 ilə bir radələrində olub. Tibb ekspertizasının rəyi belədir. Bütün gecəni yağış yağıb. Əhməd Qəmərlinin meydini köhnə evlərin yanından tapıblar. O, Bakıdan bura 213 nömrəli qatarla gəlibmiş. Vağzalda onu qardaşı oğlu qarşılayıb. Onun ifadəsinə görə, birin yarısında evdə olublar. 5 dəqiqədən sonra evdən çıxıb ki, təmiz hava alsın. Belə tez? Qəribədir. Bəs kimdən şübhələnirsiniz? Həm şübhələnirik, həm də yox. Burada bir imaj var. Anasının əmcəyini kəsəndir. Qəmərli gələn günü imaj vağzaldaymış. Bufetin qabağında dayanıb gələnlərə göz qoyulmuş. Bufetçi Ziba bunu təsdiq eləyir, özü boynunu almış. Bıçaq sapına qədər kürəyinə işləyib. Yaranın dərinliyi 11 santimetrdir. Təsəvvür eləyirsiniz. Qəmərli uca boylu olub. Ona bıçağı belə vuran, gərək qüvvətli, hündür adam olsun. Mən işlə yaxından tanış olmaq istəyirəm. Olar? Vay, olar da sözdür. Buyurun. Buranın ekspertli təcrübəli adamdır. Bəli, nədik? Mən onunla görüşmək istəyirəm. İndi? Yox, sabah səhər. İcazə versəydiniz, milisdən inspektor Cabbarov da dəvət eləyərdim. Buyurun, deyəsən yolda soyuqlamışsınız. Hə, bir balıca. Buyurun. Havaya bax, ey. Bu işlə əlaqədar başqa söz söhbət var. Hə, sabah danışarıq. Siz qonaq otağında qalacaqsınız. Uzaqdır? Hə, kişi, bu şəhərin nə uzağı, nə yaxını. Fəttah kişi, ay Fəttah kişi. Gəldim qonaq oğlum. Axşamınız xeyir. Abətin xeyir. Axşamınız xeyir. Bu yoldaş Bakıdan gəlib. Qonaq evində qalacaq. Çox xoş gəlib, səfa gətirib, belə gözümüz üstə yeri var. Bu kişi ayrı aləmdir. Bunun söhbətlərinə qulaq asmağın özü institut qutarmaq kimi bir şeydir. Özü də qonaq evinin böyüdür. Həm bağban da orada, həm müdürdür. Özü də orada qalır. Gecələr də bu kitab bazasının qaraolun çəkir. Qonağa yaxşı yer düzəld, dincəlsin, sabah işi çox olacaq. Bəs kitablar... Əkşi, tək oğru elə kitab oğrusu olsun. Əyləşin, mən sizə aparım. Çox sağ olun.
Biz piyada gedərik. Deyirsiniz ki, iki addımlıq yoldur. Mən də cavan vaxtımda həmişə piyada gəzərdim. Hələlik. Sağ ol, sağ ol. Gör ha, laf yadımdan çıxmışdı. Burada Şeyx Şəbüstərinin əl yazmasını tapmışam. 16-cı əsr. Kitabxanamın bəzəyidir. Hökmən sizə göstərəcəm. Maraqlıdır, baxaram. Sabaha qədər, xudafiz. Belə belə işlər, ay bala. Cidanı çuvalda gizlətmək olmaz. Rayonumuz çox balacadır. Nədir ki? O qocanın ölümünü deyirəm də. Kişi qoca vaxtında gəlmişdi, uşağa baş çəksin. O da şey belə. Bir abur olduq cəmanın içində. Fazil müəllimin evi hardadır? Ha? O işıq gələn pəncərə var, ha. Fazil müəllimin evi orada. Deyirəm, daha gecə keçib. Evi yox, Pətətay. Bağışlayın, mən yolu taparım. Mən yəhəm, özüm bir an yaxşıdır. Mənə qorxutma. Mən sənin üçün uşaq zat deyiləm. Ara uşaqsan, böyüksən, özün bilərsən. Məni ki, yaxşı tanıyırsan. İslanmışın yağışdan nə qorxusu? Yaxşı yadında saxla, sən ölməni satıb eləsən, bağırsaqları tökərəm yerə. Əşi, sən nə qərib adamsan, mən adam sataram. Kimi istəyirsiniz? Mənə Fazil Qəmərli lazımdır. Fazil mənəm. Sizinlə söhbətim var. Buyurun. Ama sözlerimi kulağında sırgayla ya. El eleme bu sohbete bile kaydak. Mən sizə Əhməd Qəmərlinin ölüm işinə görə narahat eləyirəm. Dəhşətli ölümdür. Kişi mənə görə getdi. Mənə görə. Sizə görə? Mən olmasaydım, onun burada nə işi vardı ki? Atam 43-cü ildə müharibədə həlak olub. O vaxtdan məni də, bacımı da əmim saxlayıb, boya başa çatdırıb. Əmim bizim hər dərslərimizə şərik olardı. İndi elə danışıram, elə bil, həyatda heç belə adam olmayıb. Bacınız, əminizin dəfninə gəlmişdi. Bəli, gəlmişdi. Amma çox qala bilmədi, körpə uşağı var. Bakıda əminizlə bir yerdə yaşayırdınız? Bəli. Universiteti qutarandan sonra təyinatımı verdilər bura. Nə vaxt? İl yarımda buradayım. Bakıya tez-tez gedib gəlirdiniz? Əlbəttə. Kişi bizsiz yaman darıxırdı. Axırıncı dəfə nə vaxt getmişdiniz? Ayın 22-sində. Şənbə günü dərslər qutarandan sonra. Bazar günü də qaldınız orada? Bəli. Bazar günü axşam çıxdım Bakıdan. Bazar ertəsi səhər dərsim vardı axı. Deməli... 23-ü Bakıdan çıxmışsınız. 24-ü keçib. 25-ində əminiz gəlib bura. Cəmi bircə gün keçəndən sonra təzdən sizi görməyə gəlib bura. Yox.
Əvəm, mənim işim üçün gəlmişdi bura. Bura baxın, Fazil müəllim. Əgər istəyirsiniz, əminizi öldürən adam cəzasına çatsın, heç bir şey gizlətməyin. Nə bilirsiniz, deyin. Sizdən nə gizlədim? Mənim Bakıda nişanlım var. Özdə qızın atası ilə mənim əmim yaxın dost olublar. Mən bura gələndən sonra... Qız sizi bəyənmədi. Yox, mən ayrısını bəyənmişəm. Deyirsiniz, başqasını bəyəndiniz? Bəli. Rus dili müəlliməsidir, Safradadır. Əmim razılıq vermirdi, deyirdi, yaxşı iş görmürsən. Kişi belə iş tutmaz. Mən də bilirəm, yaxşı iş deyil bu. Amma adamın özü nasıldır bəyəm, adam özü bilmir necə olacaq. Cavan uşaqlarda nişanlamışlar bizi, elə bilirdik, istəyirik bir-birimizi. Sonra məlum oldu ki, uşaq işləridir bu. Getdim Bakıya kişini başa salam. Yox, dedi. Gərək gələm görüm məsələ nə yer, dedi. Yaman tərs adamdır. Elə evdə də, işdə də. Vaxtı ilə o sizin kolleganızdır. Uzun müddət milisdə işləyib, milis rəisi olub. Quldurlara, qaçaqlara can vermədi, amma bir saat ordusunun bıçağının qurbanı oldu. Kimin? Bəs bilmirsiniz, kişinin cips adını aparıblar. Bəlkə oturaq. Fazil müəllim, çalışın, əminiz gələn gecəni əvvəldən axıra qədər yadınıza salın. Bütün təfərrüatı ilə. Nə olursa. Bunlar? Əlbəttə. Yolda deyirdi, əcəb sakit yerdir buralar. Şəhərin hakimindən dincələr biraz. Həm də görər necə yaşayıram mən. Amma evə çatanda... ...nədənsə qanı qaralmışdı. Kişinin əhvalı birdən dəyişdi. Yox, Fasil müəllim, belə olmaz. Əminiz gələn gecə... ...vağzalda sizdən başqa adam var idi. Deyəsən, vardı. İmaş. Qız bilirdi əminiz narazıdır. Hansı qız? Rus dili müəlliməsi də. Bilirdi. Ona demişdiniz əminiz gəlir. Xeyr, deməmişdim. Bu barədə heç kimə deməmişdiniz? Demişdim. Kimə? İmaşa, Safuranın qardaş. O bizim arxamızca gəlirdi. Sonra itirdim onu gözdən. Gördüm ümaşı, sizdəydi. Siz onu hardan tanıyırsınız? Hə? Gecdi, gedək. Cib soymaq üçün adam öldürmək ola bilər. Bəs nə üçün qəmərli nəfəsini dərməmiş evdən çıxıb? Özü də tək. Prokuror da dedi bunu. Ürəyi ağrıyıb. Tutaq ki, yaxşı bəs niyə evin qabağında gəzişməyib? Niyə vağzaldan gəldiyi yolla geri qayıdıb? Niyə?
Buyurun. Hala ki yatmayayım sana oğul. İcazı ver. Küreği bankalıyım. Diyesen bunların hekimi de sensin ha. Tatay. Çat. Çat Michael. Ha. Sen de benim oğlum. Uzan. Bak böyle. Bak böyle. Ay. Kayda verir ki banka koyulandan sonra gerek küçüğe zada çıkmayasın ha. Köften danışırsan Fettah dayı. Bes iş ne olsun? Bela. Bak bak bak. Gör ne yapışık dur. Yamanca soğuklam sana bela. Yukarıdakiler yaman yandırır. Ev yoktu. Azarı canından çağırır da. Vakti yelendi götüreceğim. Laf kacalet verirsem Fettah dayı. Kacaletti düşmanın olsun hay oğul. Zavallı mürekmesini götür iş, cana faydası var. Gör ne yaşıttı o. Fettah dayı. Kali. İmaş ardı iş değil. Hansı imaş? Safra Mehlime'nin kardeşi. Haa, aslında kalsa hiç yerde. Niye? Aş, ne bileyim. Benim dilteler uşaktı. İçirdi. Cemaate sataşırdı. Ahırda ev yardı tuttular. Bir neşe yatandan sonra indi kaydıp her şeyde işlemiş. Çok sağ ol Fettah dayı. Değmez. Gecen hayra kalsın. Hayra karşı. Yat bana. Son arkadaşım. Bambağın yığılması, kurul olması ve taşınmasının dəqiq təşkili müvəffəqiyyət kazanmağa köməkdir. Hər bir pambıq yığan iki barğanla. Salam. Sabah üstü. İmaşın evini tanıyırsınız. Bəli. Orasının. Baş üstü. Ara böyle. Mektebe gidiyorum. Bilirim onu mektepte. Yine o intelijenden belirlenmeye gelirsin. Sana dedim ki mektebe gidiyorum. Yakşı git ama yadında sakla. Öz başına kız ya halbaça gider ya zurnaçıya. Görürüm bugün danışma fikrin yoktu. Ben gidebilirim. Onsuz da sabah kaydacağız senden açan. Yok. Sabah kaydetmeyeceğim. Seni çağırttıracağım. Nereden bildin ben naçenlikim?
Sizləri çox görmüşəm, görən kimi tanıyıram. Deməli, onda mətləbə keçə bilərik. Keçən ayın 25-də gecə ardıydı. 25-də? İşsiz gitsə adamım, nə bilim, harada verilərdin, nəçənik. Ayın 25-də Fazil Qəmərlinin əmsi öldürülən gecə ardıydım. Saat 12 ilə bir arasında. Evdəydim. Yatmışdım. Evinizdəkilər bunu təsdiq eləyə bilər. Bacını deyirəm. Bacımla işin olmasın. O mənim tayım deyil, təmiz adamdır. Yaxşı. Sağ ol. Yaxşı fikirlər. Yalan, hələ heç kimə kömək eləməyib. Hələ bilirəm kimin işləridir bu. Hamısı o müəllimin işləridir. Amma bundan bir şey çıxmaz, mən onu xəbərdar eləmişəm. Neçə yaşın var? 40 yatıb. Necə belə? Niyə özünü uşaq kimi aparırsın? Bəs deyil. Əgər yolun bir də bizim tərəflərə düşsə, hər şeyi ölçüb biçməyə vaxtın çatar. Necə demişəm, sabahınız xeyir. Ay, abətiniz xeyir. Mən sonra zənginəm. Keyfiniz kökdür. Fəttah dayı, əməlli başda həkimliymiş. Mən gecikməmişəm. Yox, yoldaşlar oradadılar, sizi gözləyinlər. Buyurun. Yoldaş Kərim Bəli, bəli. Arvadınız zəng eləmişdi. Nə dedi? Heç soruşdu, necə çatmışsınız? Çox sağ olun. Buyurun. Sağ ol. Salam. Salam. Kapitan Cabbarov'u tanıyırsınız. Tanıyıram. Salam. Hoş gördük. Mərk tibb eksperti Kazımov. Hoş çok şadım. Drujina dəstəsinin rəhbəri... Oktay Həsən. Oktay Həsən. Salam. Buyurun. Sizə soyuq deyil ki? Xeyr. Sizin rəydən belə görünür ki, Qəmərlini bıçaqlayıb öldürürlər. Yara çox dərindir. Elə buna görə güman eləyirsiniz ki, qatil uca boy, qüvvətli adamdır? Bəli. Yara kürək nahiyəsinin yuxarı hissəsindədir. Özü də 11 santimetrdir. Düz deyir də, Qəmərli küçənin ortasında rahat oturmayıb ki, gəlin məni öldürün. Bağışlayın, mən şübhələnirəm. Ekspert göstərir ki, yara kanalının istiqaməti düzdür. Axı, yuxarıdan aşağı deyil ki, deyəsən, hündür adam zərbə indirib. Bıçağı ata da bilərlər. Bu fikri doğrultmaq üçün başqa əsasınız var? Varsa buyurun. Bəli, əsasım var. Bıçaq kürəkdə qalıb. Qəmərlini bu bıçaqla öldürüblər? Bəli, buna inan. Buyurun. Bax, bu da tükəndən aldığınız ikinci bıçaq. İşə də əlavə eləmişsiniz. Belə bıçaqdan hər evdə ola bilər. Bundan biz qatili tapa bilmərik. Vəziyyəti nəzərə alın. Məncə ilk növbədə bunu aydınlaşdırmalıyıq. Qəmərli niyə belə tez evdən çıxıb? Bu çox vacibdir. Bəlkə mərhum öz qardaşı oğlu ilə savaşıb. Oğlan da deyir ki, əmsi onun ucbatından ölüb. Bəlkə kişi
Gecə Bakıya qayıtmaq istəyirmiş. Gecə Bakıya qatar yoxdur. Elədir. Başqa səbəb var. Həm də yadımızdan çıxarmayaq ki, yoldaş prokuror Qəmərli orqan işçisi olub. Bu da əhəmiyyətlidir. Buyurun. Sağ olun, çəkən deyiləm. Mən də çəkən deyiləm. Deməli, Qəmərlini ayrı məqsədlə öldürüblər. İzi itirmək üçün də cibindən saatını çıxarıblar. Ha, yaxşı yadıma saldınız. Yoldaş Həsənov. Bəli. Saat barədə təzə xəbər yoxdur. Axtarırıq, yoldaş mayor. Yoldaş prokuror, siz Qəmərlinin fəaliyyəti ilə tanışsınız? Fəaliyyəti ilə? Yox. Kapitan Cabarov. Eşidirəm, yoldaş mayor. Elə bugün Bakıya yola düşün, Əhməd Qəmərlinin şəxsi işi ilə, fəaliyyəti ilə yaxından tanış olun. Axır ki. Gələ bilmirdim. Niyə? Qardaşım gözdən qoymurdu. Nə vaxtacan gizlənəcəyik belə, hə? Uşaq deyil yaxı. Fazıl, gəldim ki, məni gözləməyəsin. Yaxşıdır, ha? Niyə küsürsən? Niyə küsürsən? Getməliyəm mən axı. Qal, Safura. Yox. Buna nə deyirsən? Hı? Biz bir-birimizi sevirik. Bura sənin üçün Bakının Targov küçəsi deyil, mənim bacımı bir avr eləyəsən. Sən ölürsən, bir də sizi bir yerdə görsən, sənə də göndərəm, əmmin dalıyacaq. Bizim inspektordur. Alo, eşidirəm. Yeah.
Ne olub az? Nə bilim, zibanın içindən bax çıxartmaq olur? Neyini görürsən? Bilmirəm. Axı, nə olub, Allah, axı, nə istəyirsən məndən? Nə qırsa haqqı da olub yaxşımısa yaxamdan? Mayor Kərim Bəyli səninlə danışmaq istəyir, keç əyləş. Başıma xeyraq, onun məndən nə işi var? Bilmirəm. Keç. Allah səni bir yana eləsin. Bu nə maşını da gətirmişsən, başqa maşın tapılmadı mənə? Keç, keç. Sənə nə olub zalım yar, qadam balam alım ya. Dəbi, ay dəbi, xörəyin soyu. Qəssab abış, yaxşı bir erkək kəsmişdi. Beş ət almışam. Sərvinazın qızını Abasəlinin oğlundan nişanlayıblar. Avaranın biridir, hayf o qızdan. Yaxşı qızdır, hamamda görmüşəm. Nə başladın, arvad? Sen neye yap? Biraz bundan kaç. Ne olur var mı? Sözün adamı okuyorsan. Danış görev. Zibana apardılar milis idaresine. Sizi bir sürpriz gözləyir. Saat. Ay, bu nədir? Telepat ya. Xeyr, intuitiya. Buyurun, keçək mənim kabinetimə. Yoldaş prokuror. Gedin köməkçinin yanına, görürsünüz ki işim var. Buyurun. Şahzadə və dilənçini oxumusan? Oxumuşam, yoldaş bıraxılır. Miles yadındadır. Çoxdan oxumuşam, yoldaş bıraxılır. Hə, o Miles yeganə adam idi ki, nə vaxt olur olsun, İngiltərə kralının hüzurunda əyləşməyə ixtiyarı vardı. Fazil Qəmərli təsdiq elədi ki, saat mərhumundu. Bəli. Saat kimdə idi? Rayonumuzda Ziba adlı dul bir qadın var. Bazarda bufetçi işləyir. Bugün Sadı Ustanın yanına mı aparım? İzahat almışsınız. Bəli. Buyurun. Oyundardadır. Salam. Salam. Mən sizi tanıyıram. Bakıda Durucu Nostan Respublika seminarında bizə mühazirə oxumusunuz. Belə bir iş olur. Salam. Özünüzü necə hiss edirsiniz? Dayı, adam özünü burada necə hiss eləyər? Qoyuruz ki, adam rahatça qaxılıb otursun xarabasında. Ay, Allah. Sən mənim günümə baxdı. Cəmat keftə damaqda, mən də burada milisdə. Yox, yaxın, mənim nə günahım var, Səs küyü salma, Ziba. Sən kəs! O
işçilər kimi elə adamın başının üstünü kəstirə bilirsən. Dayan deyir. Nədir, yoxsa cəbiyə deyəcəksən? Bura bax, cəbin adı aşağı burada. Mübarək səni kəsin. Ay, yoldaş nəkərini. Axı, mənim nə günahım var, ey? Saatdır. Nə olsun, tapmışam da. Özgənin cibinə girməmişəm ki. Saatı haradan tapmışsınız? Ona hamısını deymişəm. Bitti, hamısını yazdı, altından da qol çəkdirdi məcburi. Nədir? Olmaya savadı çatmayıb, pis yazıb, hə? Yox, pis yazmayıb. Zəhmət olmasa mənə də danışın. Bugün tapmışam. Satmaq istəyirdim, bu mərdim azadı başımın üstünə alıb gətirdi bura. El içində rüsvay oldum. Qutusun nə inəmsiz? Nə qutu? Sadım qutusun. Balaca dəri qutu idi. Hə, qutu eşit tulladım, getdi. Hara tulladız? Nə bilim, hara tulladım. Vağzalda nə çoxdur yer. İkiyəsini tanımır orada. Çox ilə yadımda qalıb. Yox. Söhbətimiz tutmadı Ziba xanım. Yoldaş nəçəlik, valla mən düz danışırım. Siz yalan danışırsınız. Bu işdə də yalan danışmaq özü bir cinayətdir. Saadını satmaq istədiyiniz adamı öldürüblər. Nə? Necə? Valla, axı mən yalan danışmıram. Qutu nə rəngdə idi? Fikir vermədim, üstünü palça örtmüşdü. Yenə yalan deyirsiniz. Bu saadın heç qutusu olmayıb. Siz onu nə görmüşsünüz, nə də tullamışsınız. Aha, necə olmayıb, özünüz dediniz. Yaxşı, gedin evinizdə olun. Oktay, bəli. Kimin maşınıdır? Cəbinin. Harada işləyir o? Səninlə danışmaq istəyirəm. Buyur. O gecə mən vağzaldaydım. Gecə vaxtı vağzalda nə inirdin? Qoca ilə danışmaq istəyirdim. Nə barədə? İstəyirdim, qardaşı oğlu qızdan əl çəksin. İndi görürəm, sözüm yerə düşəcək. Aralarında qanatkan olmayacaq. Niyə işləmirsən? Hı? Deyirəm, niyə işləmirsən? Məsəl var, nəçəni deyərlər. Adamın adı çıxınca canı çıxsa yaxşı. Oğru imaşa iş verən kimdir? Onunla işləmək istəyən kimdir? İçim özünü yandırır. Çölüm özgəsini.
Mən bir dərə qayıtmaq istəmirəm. Bağışlayın, cəbini orada görmüyorlar. O deyə dincəlir. Belə havada yatmaq olar. Gör necə gün çıxır. Hava da insan kimi deyil. Ona bel bağlamaq olmaz. Yəni insanlar belə etibarsızdır. Lazımdır. Bilirəm Bakıdan gəlmişsiniz. Gözləyirdim sizi. Tələsirsiniz? Bəli, safqoza gedib qayıtmalıyım. Bəlkə bir yerdə gedək. Apararsınız? Nə deyirəm? Saat 5-də çıxar, sağ çıxar. Ne bileyim, çalışalım. Bağışlayın. Köhnə dərman yanında bir balaca işim var. Lap yolun üstündədir. Gözləyərəm. Siz mənim sualıma cavab vermədiniz. Hansı sualınıza? İnsanların etibarsızlığı barədə. Adam var ki, ona Allah kimi inanırsan. Sonra görürsən ki, çaqqalın biridir. Meşə çaqqalsız olmaz. Bilirəm, o sahada görə gəlmişsiniz. Necə deyərlər, həm ziyarət, həm ticarət. Sahada ziba tapmayın. Mən vermişəm ona. İnanmırsınız? Əgər doğrudan da belədirsə, inanıram. Görürəm ki, məndən şübhələnirsiniz. Düzdür, mən kef çəkməyi xoşlayan aramam. Lap elə bu maşında cəmaatı qadağan olunan vaxtlarda ova da aparmışam. Bilirdim ki, belə olmaz. Amma adam öldürmək mənim əlimdən gəlməz. Həm də ölünün cibin soymaq. Əclaplığa baxır. İndi yəqin fikirləşirsiniz ki, cəbi bildiklərinin hamısını deməyəcək. Bəlkə də bir başqasının haqqında heç bir şey deməyəcəm. Amma özüm barədə arxayım. Hər şey olduğu kimi deyəcəm. İş belə olur. O gecə evə qayıdırdım. Özüm də bərk kefli. Kabinkəyə girdim, gördüm yerdə saat var. Götürdüm. Səhər eşitdim ki, adam öldürdü. Nə biləydim saat onda. Sadı kabinaya kim qoya bilərdi? Deyəsən, düşmüşəm onun izinə. Mən bunu yoxlamalıyam. Bu adamın adını sizə deyəcəm. Mütləq deyəcəm. Cəbi! Darıxmayın. Deyəcəm.
Cəbi! Cəbi! Ya ne olup? Çok pis haberdi. Köhne dayırmanda Cabini öldürdüler. Bıçakla, küreğinle. Ertelat 210, 207, ben nece işliyorsunuz? Kabul. Müşahidəni davam etdirin, müşahidəni davam etdirin. Mən necə işidirsiniz? Qəbul. Ətrafda şübhəli nə görsəz məlumat verin. Qəbul. Başa düşdüm. Yoldaş mayor, 210-un verdiyi məlumata görə ətrafda şübhəli heç bir şey görünmür. Çox sağ olun. Dəstək 11 santimetr. 11. Yaranın uzunluğu 40 millimetr. Bıçağın çöldə qalan hissəsi 32 millimetr. Yaranın dərinliyi təxminən 70 millimetrdir. Buyurun, çəkin. Siz elə güman eləyirsiniz ki, bu qatili tanıyırdı? Bəli. Mən buna əminəm. Buyurun.
Bunu arxivdən, qəmərin apardığı işlərdən tapmışam. Bu cinayəti 1939-cu ildə Qurdun bandası törədib. Qurdun adı nə olub? Cəbrayıl. Başına 4-5 quldur toplayıb o vaxtlar dağlarda gizlənirmiş. Qəmərli köməkçiləri ilə Qurdun dəstəsini izləyirmiş, amma tuta bilməyiblər. Qəmərlinin köməkçilərindən sağ qalanı var? Bəli. İsmail Hüseynov. Sizə elə gəlmir ki, bu cinayətlərin üçün də törədən eyni adamdır. Siz yəqin Əhməd Qəmərlinin öldürüldüyünü bilirsiniz. Bəli, bilirəm. Kapitan Cəbbarov mənə hamısını danışdı. Dəhşət göründü. Yaxşı adam idi. Bu şəkili hardan tapmışsınız? Ha, bağışlayın. İndiyə kimi yadımdadır. Bu hadisə 39-cu ilin yayında olub. Sən bu kətdə heç kəs yaşamır. Su yoxdur bu tərəflərdə, yoldaş Qəmərli. Cəmaatı başqa kəndi göçürüblər. Getdik. Ay kişi, icazə ver, biraz dincələk. Olmayı bizdən qorxursan? Qorxma, quldur deyirik, dövlət adamıyıq. Əli kişi, məni tanımırsan? Mən də bu kətlənəm. Əhməd kişinin oğluyam. Tanıdım, babalı, tanıdım. Nəyək, keçin içəri. Daha gəlmişsiniz də. Salam, mələküm. Əleyküm, əssalam. Bəli kişi. Bəli oğul. O ev kimindir? Hansı ev? O aşağıdakı ev.
Rəhmətli qardaşımın övüdür. Necə bəyim, yoldaşına çanik. Deyəsən, rəhmətli qardaşının yaxşı qonaqları var. O evdə kimsə gizlənib. Bəlkə mənə düzünü deyəsən, qoca. Cəbrail. Qurt Cəbrail? Öz dəstəsilə. Hüseynov. Eşidirəm. Əlli tərpən, atları kənara çək. Evdə dövrəyəlim. Oldu yoldaş. Naçəlnik, qurbanın olum. Onlar imdicə gəliblər. Özüm demədim ki, qanqada düşər. Evdə arvat uşaq var. İmdicə gedəcəklər. Yoldaş naçəlnik. Qurt Cəbrail! Nə tülkü kimi gizlərsən, çıx bayra! Keçmin sən hələ. Ateşi dayandırın! Nene! Öldürme babamı! Kurbanın oğlum! Siz buradan gedene kimi! Bir günde atsanız! Uşağı öldüreceğiz! Ağlama! Kurban oğlum Ay Cebrail! Boş ver canım Ay Cebrail! Adını Kurs Cebrail koymuşsan ama Arfat kimi uşağı arkasında gizlenirsen! Sözünü bil danış! Darıkma! Biz hele senden görüşeceğiz! Ay Cebrail! Kurban oğlum sen Ay Cebrail! Uşağa yazının gelsin! Ay Cebrail! Ay Cebrail! Kurbanın oğlum gayet benim! Belamı gayet! Bir gülle atsanız kocanı öldürecek! Haya! Sen kime çekmişsin? Senin rahmetli yatan sakin adamıydı! Kaytar uşağı! Allah canlarından olsun! İlk oğlansın kulluğunda! Adam satmağı sana göstererek! Bir Allah şahidi ki Cebrail, benim hiçbir günahım yoktur! Al köpeği! Haydi! Biz onlara çatabilmedik. Kaçıp dağlarda gizlendiler. Bir neçe günden sonra kende doluşup cemaatin bütün var yokunu soyup apardılar. Hele bu harası da bir müddet geçti, rayon bankine de baskın edildiler. Onlarla bacarabilmirdiniz. Niye ki? Hamsını ele geçirebildik. Tehçe başçıları Kurt Cebrail yoka çıktı. Çok teessüf ki onu tutabilmedik. Bela. Kapitan Cabarov, 39. ildən sonra rayonunuza gələnlərin siyahısını hazırlayın. Oldu yoldaş mayor. Yoldaş Hüseynov, mənə elə gəlir ki, Qurt Cəbrail hələ də sağdır, haradasa gizlənir. Siz yeganə adamsınız ki, onu tanıyırsınız. Bizlə salamlaşan o kişinin adı nədir?
Axır qəminiz olsun. Hoş geldiniz, Allah sözü rəhmət eləsin. Sağ olun. Axır qəminiz olsun. Salam mələk. Salam. Bağışlayın. Yadıma düştü. Əmimlə gələndə biz bir nəfər də gördük. O bizə salam da verdi. Korkuttum sizi. Haa, sen sana yavur. Eşi korkuttun da sözdür. Doğrusu, o rahmetli kocanın ölümünden sonra biraz sesleşen olmuşum. Gecenin sehere kadar rahat yatabilmedim. Hekime göstermeyi lazım. Ha, özleri çağırmışlar da. Haa, gittim. Dedim ki, hiç yerimden şahitlendirem. Eşi, kime deyin seni? Baktılar, elediler. Sonra dediler ki, dayı, seni yoklamak bizim borcumuzdu. Fəttah dayı. Bəli. O kişi öldürülən gecə, siz onu Fazil müəllimlə bir yerdə görmüşsünüz. Necə görməmişəm? Elə buradan keçirdilər. Hətta salamlaşdıq da. Sonra eşitdim ki, onun əmsini yanına qonaq gəlib. Olub 12:30-da. Əşi, mən də o yaxda şardaydı. Qatar gəlib 12:15-də. 15 dəqiqədən sonra onlar buradan keçiblər. 10 dəqiqədən sonra çatıblar evə. Fazil müəllimin dediyinə görə 5 dəqiqədən sonra əmsi evdən çıxıb ki, ürəyim sıxılır. 10 dəqiqə keçməmiş kişini öldürüblər. Sizin bazanın yaxınlığında. Siz də heç nə eşitməmişsiniz. Onda mən şirin yuxuda olmuşam, bala. Bugün nə vaxt yatmışsınız? Bir saat olar. Necə bəyəm? Bəs nə əcəb mənim gəldiyimi eşitdiniz. Sizin də gərək bərk yatmış olaydınız. Deməli, sözlərindən belə çıxır ki, məndən şübhələnir sana. Fəttah dayı, sizdən heç kim şübhələnmir. Demək istəyirəm, bəlkə cinayətkarı görmüşsünüz. Deməyə qorxursunuz. Ay, o... Mənim bir ayağım burada, bir ayağım yorda. Nədən, kimdən qorxacaq? Gecəniz xeyrə qalsın. Xeyrə qalışar. Fəttah dayı. Hay bəli. Həkimdən mən xahiş eləmişdim sizə baxsın. Yaxşı yol.
213 nömrəli qatar birinci yoldan, birinci platformadan yola düşür. Eşidirəm. Seynov geldi. Kibritiniz olar. Olar. Sağ olun. Hoş geldiniz. Aparın. Gece bəs yorğundum. Vazanın qapqacasını yoxlayıb biraz mürgüləmək istəyirdim ki, birdən Fazil müəllim mənə salam verdi. Dönüb baxanda qarşımda onu gördüm. Qəmərlini. Ah, mən unutmuşdum keçmiş. Elə bir bədbəxti əcəl getdiyib gətirdi bura. Niyə öldürdünüz onu? Başqa çaram yoxdur. Bilirdim ki, qəmərli kim çəkislər heç vaxt, heç kimin cinayətini bağışlamadılar. Buyurun. Sabahınız xeyir yoldaş. Ha, sabahın xeyir. İcazə verin. Buyur. Hey, istəyirəm soruşum, yadımdan çıxır. Neçə yaşınız var? 20. Necə bəyəm? Bir yerdə oxuyursunuz? Əskərlikdən buyur gəlmişəm. Gələn il milis məktəbinə daxil olmaq istəyirəm. Qanun keşikçisi olmaq fikrindəsiniz. Nə olur?
Vagonlarımızı dövlət muzeyinə vermək hələ tezdir. Tezdir.